Batı şehri Hatay rayonu Nobel Prospektinde yerleşen kafelerin birinde açık kadın alveri təşkil olunub. İlk az Baku Veysel istinaden haber verir ki, Leon adlı kafede fahişəxana təşkil edilib. Obyektdə çəkiliş aparmaq istəyən şəxs kafe işçilər tərəfindən döyülüblər. Döyülən şəxslər Xətai rayon polis idarəsi 37-ci polis bölməsinə şikayət ediblər. Məsələ ilə əlaqədar Bakı şəhər baş polis idarəsindən bildirilib ki, 37-ci polis bölməsinə döyülmə faktı ilə bağlı müraciət daxil olub. Hazırda faktla bağlı ərazi üzrə müvafiq polis orqanında araşdırma aparılır. Qeyd edək ki, adı çəkilən fahişəxanadan çəkiliş edilib və sosial şəbəkələrdə paylaşılıb. Həmin görüntüləri təqdim edirik.